Hesablama Palatasının Bakı Slavyan Universitetində apardığı audit yoxlamasının nəticəsi açıqlanandan sonra bu qurum və rəhbərliyi ətrafında müzakirələr çoxalıb. Palatanın yoxlanması zamanı universitetdə bir sıra hüquq pozuntuları və korrupsiyalar aşkarlanıb. Yoxlamanın nəticələrinin araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim edildiyi bildirilir. Bakı Slavyan Universitetində korrupsiyanın miqyası rektor Nurlan Əliyevanın əməlləri haqqında yeni bilgilər daxil olub. Bildirilir ki, Nurlan Əliyeva universitetin yeməkxanasını 3000 manata icarəyə verib. Kağız üzərində icarə haqqı 500 manat yazılır. Lakin Nurlan Əliyeva təzə rektor təyin olunandan sonra faktiki olaraq yeməkxananı işlədən şəxsən 3000 manat alırdı. İndi bəlkə də qaldırıb rəqəmi. Mənbənin bildirdiyinə görə Nurlan Əliyeva Milli Məclisdə Şöbə Müdürünün müavini işləyən kiçik oğlu İlqar Əlizadəni Bakı Şəhər İcra Hakimiyyətinin hüquq şöbəsinə müdür düzəltdirib. Bildiyiniz kimi, Nurlan Əliyeva Milli Məclisin komitə sədri Hadır Əzəfinin qudasıdır. Bu qudalıq Nurlan xanımın qarşısında çox qapılar açıb. O artıq hər hansı bir qanunsuz addım atmaqdan çəkinmir. Əslində, Hesablama Palatasının açıqladığı rəqəmlər pozuntular xanım rektor haqqında cinayət işinin açılması üçün yetərlidir. Amma göründüyü kimi, ortada heç bir tədbir görülməməsi haqda məlumatlar yoxdur. Qarşı tərəfin mövqeyini verməyə hazırıq.